Kanala abunə olmağı və bildirişləri açmağı unutma. I've been monitoring the radio. This human wither says the president will appear before his subjects today. This president must be more integral to their social order than I suspected. I have noticed a significant increase in activity in front of the White House. Ağaç mı? Ağ eve gönderir bizi. Bizi kimse gördü. I can't exactly pinpoint the president from orbit, Crypto. It's not like he walks around with a big red arrow over his head. Hopşun polisləri oyatmamalıyıq, yatsınlar və gedib harasa çıxmalıyıq. Ala bab kim deyir işdən keçib day qır getsin hamısını, mən də qırıram day nağaraq. Əslində bununla belə eləsəm. Uçtun. Tak, adam robot. Bəs salam. Ala babşım, prezidenti belə sakitcə öldürdü, heç nə olmamış kimi gedirik. Ala, sənə tarikanı tapdılar deyir, partlayacaqlar, get qoyma. Ala, heç nə, bax eləcəniz məhv eləyirik hamısını. Qalq, davay, getdik. Allah heç nə, getdik, prezidenti öldürdük, gəldik. Prezidenti kül eləmişik, xəbərlərdə yayıblar ki, prezident yüngül vay, həsarət alıb. Allah babşım, prezident ölmüşkən deyir, başqa adam üçün səs vermə keçirirlər. Biri də getdi. Bunu da belə atırıq. Biri də getdi. Allah, senatorları qırmalıyıq da prost. Bu da getdi. Burada aşağı hot dog yiyəni var bunun. Bu da getdi, belə opşu var yox getdi. Yemək yedilər ailəvi. Başqa kim məhv eləməliyik? Digər senatorları məhv eləmək lazımdır. Getdik. Tak, başqa kim var? Ala. Diyanın, Diyanın. Yenə orada məmurlar qaldı. Onları da öldürək. Tak, başqa. Ala, şimdi deyir, içəri girmək istəyən senatorları məhv elə. Okey, problem deyil, məhv eləyək. Ala, bunlara bax. Uğraşlara bax ya.
Buna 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 alttan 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 qaçır, qaçır. Görməmiş. Arka kim qaldı da? Ala canım getdi, ala öldüm, ala. Ala nə qədər senator var, ala ölüb qutarmadılar bunlar. Bla bla bla. Tam pohpaha qarşıdır. Yan, ala, siz niyə belə gücləşdiniz? Siz niyə belə güclü oldunuz amınız? Nə var ya, robotla falanla üstümə gəlirlər, uğraşırlar. Prosta hamısının beynini çıxardım, day. Aa, bizim məqsədimiz oydu ki, insanları lidersiz qoymaq, çünki onsuz da prezidentlərini öldürmüşük və seçkilərin qarşısını aldıq. İndi isə nə baş verir bilmirəm. Və nə olan ki, hamısının kommunistlərin üstünə atılır. Ama ben o qara əli qazlı BDSM fanatını ilə görüşmək istəyirəm. Onu biz nə vaxt görüşəcəyik, onunla biz nə vaxt əylənəcəyik. Vabşim, şəhərdə Tesla qurğuları var. Arda, atsanız çatma deyə. Bu bir. Hala səhv silah seçmişəm. Deyirəm bunu atmır bayaqdan. Getdi bir elə. Geçsin robotdan öz başına dalaşır. Getdi. Bizə bu oyunda verməyiblər əmri ki stealth-dan keçməlisən. Ona görə stealth-dan keçmirik. İstədiyimiz kimi keçirik və biri oradadır. Bir dənə nəsə qaldı, bir dənə nəsə. Məncə o şeylər tarelkanı vuran. Hə, bu bizsiz məhv elədiyimiz nədir bu Tesla qurğuları? Bunlar hamısı bizim bu gəmini vura bilən aparatlardır. İndi isə gedirik, rahat gəmiyə minirik. Daha bizdə bu var, bilirsiniz də. Super, çox möhtəşəm, super, möhtəşəm, super silah. Başqa tapamadım. Bir dənə belə atırıq. Getdi. Bir dənə partlayış sahəsinə baxın. Amma biz onu işlətməyək. Lazım olar sonra. Ala, nə qədər hücum edirlər. Ala, ala, ala. Ah, bu da məhv oldu. Bula. Bula.
Bu balaca qurğuları məhv eləmək lazımdır. Şo, qurtardı. Elə bu. Aha, elə qazdı gədə. Deyəsən axırıncı missiyadır, ha? Yoxsa hələ var. Kapitala çat. Ala, vabşem, deyir ki, biz utduq, bləd. Furonlar utdu. Kripto da deyir, yox, çətindir buna inanmaq ki, qalib gəldi. Nəsə pox var və məncə də nəsə pox var, təbii ki. İndi baxın. Əli qazdı, gədə çıxacaq bir dəqiqə. Dedim də. Çıxart da əliyə qazını. Silhouette, I presume. You don't look like a general. You don't look like a little green man. Thank you. Deyirsən general oxşamsan, deyirsən də balaca yaşıl adam oxşamsan. Deyir, çox sağ ol. Hə, nə oldu? Pes eləyisiz, deyir. Hə, həmən o yumur. Kripto, deyir. Qardaşını öldürən buydu. Deyir, mən heç adımı sənə deməmişdim. Deyir, sənin qardaşına sağıl demək lazımdır buna görə. Deməli, qardaşını kəsib doğrayan danışan budur. Uf, qız imiş, hə? Uf. Oy, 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 oy. Hala. Qız, sən hala. Civi səndir. Mən patriotam, deyir. Me, I get my kicks the old-fashioned way, beating up bad monkeys. Ala, düşmənimiz cibi çıxdı. Of course, he was a real cut-up, too. Well, so much for plan A. What's that? Nədə o, deyir? That, my gender-deprived friend, is plan B. The end of your insidious invasion. A champion even you can't defeat. The greatest political mind of the 20th century. Oy bülə. Ala, o nə də? Hala onun beynini görürəm. Behold the Robo Prez. Robo Prez, robot prezident. Ala. Ala, beynini görürəm sənin, xiyar. Ay, bələ, deyir o, dəq, o, konkret poxdur vəziyyət. Come on, yaxşı, hala, istəmirəm paltarım batsın, təzə yumuşam. Pervolla yolub. Baxışına bax, yazığın. Hala, bu da ikinci boss fight. Oyunda iki dənə boss fight var, biri o, biri bu. Ah, gəmiyə getməliyik. Davay, min gəmiyə, min getdik. Gəmi ilə dalaşmalıyıq. Bunun sinəsində zəif yeri var. Nasıl sual, vura bilirik mi onu? Hala gözləyir, bizdə bu var. Bunu yatmırıq. Of! Of! Görün nə qədər canı gedir. Bir udara. Hala düz sinəsinin içindən çıxır, keçir. Ne keçir ki? Hə, pişo.
Qurtardı süper gücümüz. Qalan budur. Ala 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 ala. Ala buna lazım olan yerine qalxamıram. Bunun gerek yaxın duram. Ala heç nəyim qalmadı. Hamısını işlətdim. Uf. Ala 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 ala. Asterojna ala zajqalka. O belə plazma zajqalkalar var ya, ona oxşuyur. Fikir verin mi nə? Buna bax, hələ buna bax, hələ buna bax, hələ buna bax. Bundan zirəyimizi dolduraq. Öpürəm. Vso, yadıma düşdü zirəyi necə doldururlar. Bir düyməsindən enerjisini çəkirlər. Hə, nə oldu? Vurduq bunu. Belə prosta döşürük, atdığı raketlər də özünə qayıdır. Da görsünüz hamısı. Abi, o, iki çatırıcı uğraş. Yəni, mən zirəhimi hardan doldururum? Bula! Burad, gözdə! Gözdə qoy, zirəhimi doldurub gəlirəm. Burada maşınlar görmüşdüm. Aa, bunlar, bunlar ayrılır. Qırıl də! Hala bir üzdən dolduran, bir digər üzdən yatır. Şey olur, çökür. Ay heç nə, belə elə elə. Demək olar doldurduq zirəhimizi olar. Gedə davam eləyək. Səbr elə brat, səbr elə. Ay bir. Oy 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 oy. Nə oldu? Aa, va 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 va. Ala sən, sən Furon texnologiyalarından şey eləyə bilməzsən. Axırdakı qızı, arvadı görən qaçırmaq olur, aparaq öz planetimizə. Gəl biraz rəqs eləyək, kripto deyir. Gəl, mən oktagonda gözləyirəm səni. Ala, ispet elif tərcümə eləyək. Ama təxmini tutursuz da. Nə deyir? Land, hə. Ala, bu deyən sonuncu missiyadır. Hop, şimdi deyir yəqin ki planlaşdırırsınız insanları məhv eləməyə falan, ama gəl hələ ki arada generalları məhv elədiniz gədələr, ama demək deyil ki uddunuz. Hamı bilir bu planetdə dominant cins hansıdır. Yaxşı. Nə deyir? Ay bilir, bir nəndə boss fight. Ala öldürmək istəmirəm haqqızı. Çox zordur. Ağırra. Ala bu nədir? Bu adamdır, dəqiq adamdır bu. Nə var ala bu? Valla bu akrabatta ki.
Sen de mi o yumruğunu vermiş o poxu eləyən? Başa düşdüm. Aydındır. Problem deyil. Harada, hara getməz? Ha? Aa, nə oldu? Niyə? Ölsən amma amıq. Aa, öldürdüm de seni. Aa, ne istiyorsun? Aa, öl dana, öl. Ala ölsənəm amıq. Ala bu nə akrobatikadır? Hə, vəsio öldü. You beat me. I can't believe you actually. Sən məni ona qalib gəldin. You know, you don't look so hot. Majestic. We'll never give up the struggle. Ne var şimdi? Biz majestik olarak hiç vakit pes eləməyəcəyik sizə. You think you've won? You think America is the only human civilization on earth? Sen elə bilirsən. That's what all the Americans seem to think. At least the ones I scanned. Smug little insect. There are 3 billion people on this planet. And everywhere there are humans, there is majestic. Amıq deyir, 3 milyard insan var. Harada insan var, orada da majestic. Majestic's just a bunch of dudes in crappy black suits. Majestic. MJ. 12. The 12. All over. Oh. Majestic MJ 12 bütün dünyada. Bu dedi ki, bəs sənsiz Majestic bir poxa yaramır. I am Cryptosporidium of the planet Furon. This planet is now a territory of the Furon Empire. Hop, şamamı qılar. Deyir Furon imperiyasının planetidir bu. Oş. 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 Nəpisdəydi. Hiss elədim mi buradan bura. Prezident sağ tapıldı. Nə? Prezident sağ tapıldı nədir amıq? Axşamınız xeyir mənim dost Amerikanlarım. I'm speaking to you tonight to put these rumors to rest. Allah heç nə son vaxt baş verən hadisələr hamısı yalandır. Və sizə həqiqəti demək üçün gəlmişəm. Həqiqət odur ki, yad planetlər yox, kommunistlər tərəfindən hücuma məruz qaldıq. Our nation has been infiltrated by communists, godless deviants who hate us for our freedom-loving way of life. Abşam anti-komünist propaganda yeridir prezident. The result was mass hysteria, a national delusion which provided them the cover they needed. Nə tər basırsa kompüter burdan bura donmağa başladı. Your military and intelligence agencies fought back. Ala der ki, hər küçədə belə test aparatları qoymuşuq. Girin orada özünüzü test elətdirin. Tamamilə təhlükəsizdir. Ala deyir, əminsən bu təhlükəsizdir? Bəli, bəli, gir, gir, narahat olma. Ala amıq, prezidenti eşitmədin. Prezident deyirsə zordur deməli zordur. Davay gir.
Yaxşı, gedək görək test yəqin ki incitməz. Gedək görək nə var test. Ha, test nə var? Koronavirus testidir. Bu da ki kriptodur 100%. Dedim de. Like shooting monkeys in a barrel. Of, Amerikanı fəth elədik. And so the world breathes a sigh of relief. Və dünya rahatlıqla nəfəs ala bilər, çünki yad planetli hücumları dəf edildi. Və mən də bilmirəm niyə səs gecikməyə başladı. Və həmişə xatırlamalıyıq ki, insanın ən böyük düşməni insanın özüdür. Tamamilə razıyam. Destroy All Humans oyununu oynayırdıq. Oyunun sonuna gəldik, çatdıq. Mənasız oyunuydu, amma əyləncəli oyunuydu. Amma yenə də mənasız oyunuydu. Kripto qəhrəmanı, yəni o, mənə ləzzət elədi şəxsən. Belə maraqlı personaj idi, maraqlı bir qəhrəman idi. Və bu oyunda pis tərəfdən oynasaq belə qeyli əyləndik. Ümumiyyətlə seriyanı bəyənənlər video like atmağı unutmayın. Növbəti videolarda görüşənədək hələlik.